ATV xəbərə baxırsınız. Bugündən etibarən 100 mindən artıq uşaq məktəbə hazırlıq qruplarına cəlb olunublar. Qruplarda dərslər may ayının sonunda yekunlaşacaq. Valideynlərə sevindirici xəbərimiz var. Məktəbə hazırlıq qrupları üçün tədris vəsaitləri artıq Təhsil Nazirliyi tərəfindən məktəblərə göndərilib və vəsaitlər pulsuzdur. Məktəblilər 5 yaşları bu cür qarşıladılar. İlk dəfə məktəbə qədəm qoyan balacalar arasında sevinənlərlə yanaşı ağlayanları da oldu. Bakı şəhəri üzrə 264 ümumi təhsil müəssisəsində 970-dən artıq məktəbə hazırlıq qrupu açılıb. Bu qruplara 26 mindən artıq 5 yaşlı uşaq qeydiyyatdan keçib. Son illərin təhlilləri və ilkin müşahidələr deməyə əsas verir ki, məktəb hazırlıq qruplarına cəlb olunmuş uşaqlar ibtidai siniflərdə onların təlim göstəriciləri daha yüksək olur və bu baxımdan ilbəil məktəb hazırlıq qruplarına valideynlərin marağı artır və bu ildə məktəb hazırlıq qruplarına qeydiyyatdan keçən uşaqların sayı artımı bunu deməyə əsas verir. Məktəbə hazırlıq qruplarında gün ərzində 3 məşğələ və həftədə 4 gün olmaqla ümumilikdə 12 məşğələ keçiriləcək. Tədrisə aparacaq müəllimlər üçün qiymətləndirmə prosesi də yekunlaşıb. Müəllimlər isə məktəbə hazırlıq qruplarının üstün cəhətlərinin olduğunu bildirirlər. Bu uşaqları fənlərin öyrənilməsinə ilkin bacarıqların aşılamaqdan ibarətdir. Onlara həmin fənləri həm sevdirmək, həm fənlərin bünövrəsini qoymaq, onlara fənlər haqqında anlayış vermək, onların dünya görüşünü, nitqini inkişaf etdirmək, həmçinin riyazi bacarıqlarını inkişaf etdirmək. Məktəbə hazırlıq qrupları üçün tədris vəsaitləri artıq Təhsil Nazirliyi tərəfindən məktəblərə göndərilib və vəsaitlər pulsuzdur. Tədris ilində Respublikanın 3000-dən çox ümumtəhsil məktəbində 5942 qrupda 100 mindən artıq uşaq məktəbə hazırlıq qruplarına cəlb olunub. Qruplarda dərslər may ayının sonunda yekunlaşacaq. Yeri gəlmişkən 2015-2016-cı tədris ilində məktəbə hazırlıq proqramının bütün 5 yaşlıların 24% nəhatə etdiyi halda bu il 90% həddində 5 yaşlı uşaq məşğələlərə cəlb olunub. Kərəm Ələsgərov, Vüqar Məmmədov, Fidan Cəfərova, ATV Xəbər.